Salam, geceniz xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan 3-cü videomuzun çəkilişinə başlamışıq. Bugün biz özünüz də gördünüz, şahid olduz hər iki videomuzda. Birinci videomuzda biz Cəfər qardaşı hərbi xidmətə yola saldıq. İkinci videomuzda isə qurbanlıq heyvan kəsdik bizim Müsal qardaşın övladı dünyaya gəlmişdi. Və dəyərli izləyicilər, yeri gəlmişkən Müsal qardaş qeyd etdi ki, bizim izləyicilərə mənim adımdan hər birinə təşəkkürümü çatdır və Müsal qardaş onu da qeyd etdi ki, yəni qardaşımızın övladı, yəni qız övladı dünyaya gəlibdi. Orada izləyicilərimiz oğlan övladı gəlmişdi. Və qardaş qeyd etdi ki, dünyaya gələn qız övladıdır. Bir daha Sağ qardaş, gözün aydın olsun, böyük balalardan olsun inşallah. Və dəyərli izləyicilər, bugün bizim hesabımıza göndərilən yardımları və xərclədiyimiz vəsaitləri sizlərin nəzərinə çatdıracağım. Deməli, dəyərli izləyicilər, biz bugünlərim Elnara xanımın deməli, evinin bünövrəsini, karkazını hördük, quraşdırdıq, hətta Əlağa qardaş da gəldi bugün bizə kömək etdi. Üzr istəyirəm, dəyərli izləyicilər, elektrik enerjisi fasilələrlə verilir. Bugün güclü yağış olduğu üçün elektrik verilişi də problem yarandı. Deməli, Əlağa qardaş da bugün karkazın hörülməsinə gəldi, kömək etdi. Hətta Tahir qardaş da zəhv vurmuşdu ki, gəlim kömək edim ancaq. Biz yağışın yağmasına baxmayaraq karkazımızı hördük, qutardıq. Sual verə bilərsiniz ki, bəs nə əcəb lintə götürməmişsiniz? Dəyərli izləyicilər, biz orada karkaz hörərkən mən deməli kameramız zanit idi. Çünki kameramızın kartı telefondaydı və telefonda isə mən ikinci videomuzu montaj edirdim. Ona görə mən burada çəkilişə gördüyümüz işi götürə bilmədim. Fikirləşirdim ki, betonu tökərik, həmən anı lintə götürərik, ancaq yağış imkan vermədi. Biz betonun tökülməsini səhər günün birinci yarısına saldıq, ancaq işimizi, yəni karkazın hörülməsini və bünövrəyə yerləşdirməsini tam başa çatdırdıq. Və bizim hesabımıza bugünlərin göndərilən yardımları mən istərdim sizlərin nəzərinə çatdırım, dəyərli izləyicilər. Deməli, bugün biz orada qurban əti verərkən, deməli orada bir anamız qeyd etmişdi ki, biraz dolanışımda problem var, sağ olsun bizim daimi yoldan işlərə maddi yardımlar göndərən Gədəbəyimizin şir ürəkli, hətta Azərbaycanımızın şir ürəkli oğlu, adını çəkilməsini istəməyən Arıqdan sakini bizim hesabımıza 2000 rubl göndərdi ki, o ana üçün bazarlıq edərsiniz, əziz qardaşım. İnşallah sabah da o ananı sevindirdi və dəyərli izləyicilər, xoşbəxtlikdən sizlər orada deməli 5 ailə var, yəni 5 bazı var. Orada yəni biz onlara yardımlar edirik. Hətta 3-ünə ev tikəcəyik. Hər hazırda 2-sinə başlamışıq, 1-inə isə başlayacaq. Deməli, orada qonşuların 5-inin də adının sonuncu hərfi ə ilə qurtarır. Yəni deməli Şəhanə, Nuranə, Elnarə, Pərvanə və Ramilə. Hər 5 qadının adlarının sonluğu ə hərfindən qutarır. Allah hər birinə uzun ömür, can sağlığı qismət etsin. Və deməli, Küsəri kəndindən söz düşmüşsən, Günel balamız üçün də Kürdəmirli Elçin qardaşımız 50 manat göndəribdi. İnşallah Günel balamız da vəsaitləri toplayar. Çox olanda Günel balamız üçün də biz deməli, ev tikintisinə baş gəl və elə bir şad xəbərdə sizlərin nəzərinə çatdırım ki, deməli, biz bugünlərim köçərkəndə bir neçə evə baxış keçirdik. Yəni, evlərin demək olar ki, heç biri ürək açan olmadı. Çünki evlərin tikintisi düzgün tikilməyibdi. Yəni, ona görə də biz o evlərin alınmasını məsləhət bilməliyik. Ancaq sevindirici hal o oldu ki, Nuranə bazının anası, yəni qaynənəsi, Nuranə bazı üçün, evin tikintisi üçün torpaq sahəsi ayırdı, yəni qeyd etdi ki, nə qədər ürəyiniz istəsə götürüb ev tikə bilərsin. İnşallah biz deməli
Famila bazın evini qutaran kimi Nurani xanımın evinin tikintisinə başlayacaq. Yəni paralel olaraq eyni vaxtda 3 dənə evin tikintisinə başlayacaq. Daha doğrusu ikisinə başlamışıq, birinə də başlayacaq. Deməli, bugün Nurani xanımla söz düşmüşsə, Nurani xanım üçün deməli, bugün 30 manat yardım göndərilibdir. Bizim çox hörmətli qardaşımız Allah qapısın açsın. Habil qardaşımızın oğlu Fərid balamız, 15 yaşlı Fərid balamız 30 manat Nurani xanım üçün göndərdi və onun dostu, yəni Habil qardaşımızın yaxın qohumu Kolanı Rauf isə 30 manat deməli, Elnarə xanım evinin tikintisinə göndərdi. Allah hər ikisinin canını sağ eləsin, ömrü uzun etsin inşallah. Deməli, Elnarə xanım üçün dəyərli izləyicilər, bildiyiniz kimi əlimizdə 482 manat ehtiyat vəsaitimiz var idi. Və inşallah yeni göndərilən yardımları da sizlərin nəzərinə çatdıracağım. Deməli, mən dünən çəkilişimdə qeyd etdim ki, bizim hesabımıza bir nəfər şəxs adının çəkilməsini bilmədiyimiz şəxs 200 manat göndərildi. Ancaq biz dünənləri bildik ki, həmən vəsaiti kim göndərildi. Deməli, Serbiyanın Belqrad şəhərindən Mehdi balamızın adından göndərilmişdi. Yəni, qumun alınması üçün. Deməli, 1000 rubl Ordubad rayonunun Dəsinə kəndindən bir Allah bəndəsi göndərib, 30 manat Habil qardaşın oğlu Fərid və Kolanı Rauf qardaş göndərib, 2000 rubl isə Eli bazımız göndərdi. Eli bazımıza da buradan uzaq olursa salamımızı çatdırır və Eli bazımız qeyd etdi ki, Şəhanə xanımın qızı üçün vəsait göndərəcəm, getsin, özünə əyinbaş alsın və 1000 rubl isə Qax rayon sakini Ramazan qardaşımız göndərdi. Dəyərli izləyicilər, yəni burada mən adlarını çəkdiyim şəxslərin hər biri bizim görülən işlərə dəfələrlə yardımlar göndərir deyə mən orada yəni səsləndirirəm dəfələrlə yardım göndərdiyini. Çünki yeni ailəmizə üzv olan insanlar olanda mən qeyd edirəm ki, bizim ailəmizə yeni üzv olan insanlardır. Deməli, Elnarə xanım üçün əlimizdə nə qədər vəsait var qeyd edəcəm. Deməli, quma göndərilən vəsaiti də ümumən hesablayacağım. Və bugün xərclədiyimiz vəsaiti mən inşallah sizlərə qeyd edəcəm. Deməli, dəyərli izləyicilər, biz bugün kiçik yanlışlıq etmişdik. Orada biz lider inşaata sifariş verəndə 108 metr almaturun sifarişini etmişdik. Ancaq bu 208 metr olmalıydı. Biz yenidən deməli lider inşaatın maşınına sifariş verdik. Deməli, bizim üçün 208 metr almatur gətdi. Yəni, orada çəkiliş vasitəsilə biz hesablama edəndə 145 manat qeyd etdi. Ancaq yenidən, deməli, 100 metr almatur sifariş etdi və bunun da məbləği, qiyməti 85 manat etdi. Bir sözlə, cəm şəkildə bugün Nurani xanımın evinin tikintisi, üzr istəyirəm, Elnarə xanımın evinin tikintisi üçün üzr istəyirəm. 230 manat artıq xərcləmişik. Deməli, Nurani xanımın hesabında cəm nə qədər vəsait olduğunu sizə nəzərinizə çatdırım. Deməli, 1000 rubl 2000 də 3 4000 rubl 230 Azərbaycan manatı yeni daxil olubdu. Deməli, 4000 vurulsun 22-yə bərabərdir 88. Üstə gələk 230 manat. 230 manat. Bərabər. Bu da edir 318 manat. 318-in üstə ehtiyat 482 manatı gələcək. Bu da etdi 800 manat. 800 manatdan çıxacaq 230 manat. 230 manat bərabərdir. 570 manat hal-hazırda əlimizdə ehtiyat vəsaitimiz oldu. 570 manat. Təkrar edəm, dəyərli izləyicilər, ola bilsin hesablamada yanlışlıq edərəm. Deməli, Nurani xanımın evinin tikintisi üçün əlimizdə 482 manat ehtiyat vəsaitimiz var idi və yenidən bizim hesabımıza 4000 rubl 230 Azərbaycan manatı daxil olubdu. 4000 rublumuz 88 manat edir və üstə də gələndə 230 manatı, bu da edir 318. 318-in də üstə ehtiyat 482-ni gələndə bu da eləyir 800 manat. 800 manatdan
230 çıxanda yerdə qalır 570 manat. Dəyərli izləyicilər, Allah'a çox şükürlər olsun. Bu vəsait kifayət qədər vəsaitdir. İnşallah bu vəsaitlə yenə işləyə bilərsiniz. Deməli, əzizlərsə, bu vəsaitlə biz inşallah evimizin, deməli, evimizə bir maşın qum alacaq və lazım olan simenti də alacaq. Və hər birinizdən xahiş edirəm, imkanı olan qardaşlardan dəstəyinizi əsirgəməyin, o evin, ümumiyyətlə evlərin hər birinin tikintisini başa çatdıraq. Mən burada çəkilişimi dayandırıram, elektrikin verilişini gözləyəcəm ki, çəkilişimiz normal düşsün efərə. Deməli, dəyərli izləyicilər, keçək Şahanə xanımın hesabında olan vəsaitlə bağlı və xərclədiyimiz vəsaiti sizlərin nəzərə çatdırım. Deməli, bugün bildiyiniz kimi Şahanə xanımın evini tikilməsi üçün bizim hesabımızda 143 manat var idi. Bugün biz həmən vəsaitdən 60 manat, yəni 10 kisə simentin alınmasını xərclədik. Hal-hazırda yerdə qalıb 83 manatı. Və rəsmi xalanda deməli, hesabında olan vəsaitlə bağlı sizlərə məlumat verək. Deməli, rəsmi xalanın hesabında 439 manat vəsait var idi. Dünən biz onun 225 manatını xərclədik və yerdə qaldı 214 manat. Xahiş edirəm, dəyərli izləyicilər, özünüzə diqqətlə bizi izləyin. Rəsmi xalanın evinin üzrə istəyirəm. Rəsmi xalanın hesabında 214 manat vəsaitimiz var. 214 manat. Və əzizlər, istərdim bir xeyirxah qardaşımız öz hərbi yoldaşını axtarır. Gəlin birgə qardaşın səsinə qulaq asalım və görək qardaş bizim çəkiliş vasitəsilə kimi axtarır. Salam mənim qardaşım, axşamınız xeyir olsun, Allah köməyiniz olsun. Yəqin ki, köməyiniz dəyər. Mən də sizə əvvəlcədən özümü natanım, bildirmək istəyirəm. Mən özüm Gədəbəy rayonunun Şırnaq kəndi var, Ermənilə qranisində. Orada yaşayıram, hal-hazırda Moskvadayam. 1994-cü ildə bizdə Mınaç Leydinan gəlmişdi. Avsiyyə Quliyev, Rövşən Salmanoğlu. Ağzabədi rayonunun Vankomatin yanında yaşayırdı. Atasının adı da Salmandı. Qardaşının adı da biri Elnurdu, biri də Elşəndi. Elnur Balazalardı. Tanıyıram ondan. Hopşin 5 il bir yerdə vuruşmuşam, əsgər yoldaşım olub, çox baxmakı zabit idi, mən saldat olmuşam, çox yaxşı münasibətimiz olub, bir qardaş kimi olmuşam. İndi mən onu çoxdan da axtarıram, heç bir yerdə tapa bilmirəm, Azərbaycana da gəldim, səhv elədim ki, getmədim. Hə, bəs belə indi, yəni ki, mənə kömək edərsiniz, onu tapıb, ya nömrəsini, ya qardaşının. Mənə göndərməyinizi sizdən çoxlu-çoxlu xahiş edirəm, mən də ki, hörmətinizdən çıxaram. Allah köməyiniz olsun, canınız sağ olsun. Çox sağ ol, əziz qardaş. İnşallah, yəqin ki, çəkiliş vasitəsilə sizin axtardığınız şəxsin ünvanını bilən olsa, bizim vasitəmizdən əlaqə saxlayarlar. Və mən buradan müraciət edirəm bütün bizi izləyən hər bir insana. Hər birinizdən xahiş edirəm, yəni, əlil arabası olan şəxslərdən, yəni istifadə etməyən şəxslərdən dönə-dönə xahiş edirəm. Kimdə əlil arabası varsa bizlə əlaqə saxlasın, bizə göndərsin. Ehtiyacı olan insanlar çoxdur, yəni bizə çox saylı insanlar müraciət edir əlil arabası üçün. Biz də istəyirik ki, istifadə etməyən insanlar varsa göndərsinlər bizə, biz də ehtiyacı olan insanlara çatdıraq. Deməli, Sadiq Bala üçün isə dəyərli izləyicilər 1500 rubl. Hesabımızda vəsaitimiz var, bunu da adını çəkilməsini istəməyən bir bacımız göndərdi. Belə, dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, hər birinizdən xahiş edirəm, videolarımızı paylaşın, videolarımıza like verin. İnşallah videolarımızı like verdiniz. Bax, son 3 günün nəticələrin, özünüzdə baxın, şahid olun ki, son 3 gündə nə qədər videolarımızın baxış sayı artıb. Bunu da nəticəsi, yəni məhz like-dir. Like verəndə video
bir layık 3 insan tərəfindən videonun baxılmasına şərait yaradır. Ona görə də xahiş edirəm, hər biriniz videomuza layık verin. Və dəyərli izləyicilər, Kənan balamızın hesabında da bildiyiniz kimi deməli 214 manat bir vəsait var və 20 Azərbaycan manatı 500 rublda bir. Bu da təxminən deməli edir, deməli belə deyək də. Yəni bu 214 manat dəyərli izləyicilər, yəni rublun kursu 26-27 olandan hesablanır. Yəni göndərilən vəsaitlər cəmlənib manata çevrilib 214 manat edib. Ancaq yerdə qalan 500 rublu, yəni Kürdəmir və Seymur qardaş göndərəndə rublun kursu təxminən 22-23 olubdur və 20 manatı Qəbələli qardaş göndərdi. Nikanan balanda hesabında olan vəsaiti ümumi deyəcəm, deməli 214 üstə gələk 20 manat, 234 üstə də gələk 500 rublumuzda təxminən 12 manat. Deməli 234, 214 üstə gələk 20, bərabər də üstə gələk 12 manat. 246 manat da Kənan balanın hesabında bizim vəsaitimiz var. 246 manat. Belə, dəyərli izləyicilər, sizlərə nə qədər dua etsəm, nə qədər sizlərə minnətdarlıq etsəm, yenə də azdır. Çünki bu layihənin, bu xeyriyyə işi məhz səbəbkarı hər bir izləyicidir. Hər bir izləyici. Bu günlərim bizi sizlər izləməsəniz, sizlər bizim çəkilişlərə layiq verməsəniz, bizim çəkilişləri paylaşmasanız, biz bu işləri görə bilmərik. Ona görə də hər birinizdən xahiş edirəm. Hər kəs öz dəstəyini göstərsin. Maddi yardım edə bilən maddi yardım etsin. Yardım edə bilməyən qardaşlarımız isə deməli videolarımızı bəyənsin, paylaşın. Misal üçün, bildiyiniz kimi bizim çox hörmətli qardaşımız, çox xeyirxah qardaşımız, Şəmkirli Emin qardaşımız hər dəfə bizlə danışanda qeyd edir ki, mən videoya layiq verə bilmirəm. Qardaşlarınıza köməyini deməli maddi tərəfdən göndərir. Deməli gündüz qardaşında hesabında dəyərli izləyicilər 4000 rubl vəsait var. Yəni bu vəsait rubl 27-26 olanda göndərilibdir. Bu da təxminən 100 neçə manat vəsait edir. Təxminən 110 manat vəsait edir. Deməli, dəyərli izləyicilər, bax, şərh bölməsində bir neçə şəxs yazır ki, son bax, bu iki gündə gündüzün evi qaldı, gündüzün evinin tikintisinə başlamadı. Ancaq mən neçə dəfələrlə müraciət etdim gündüzün evinin tikintisinə bağlı, ancaq heç bir reaksiya gəlmədi. Yəqin ki, gələr inşallah, gündüz də bizim qardaşımızdır, gündüzün də 3 dənə körpəsi var, nəzərə alsaq ki, özü də kirədə qalır, inşallah. Qisməti hasandısa, o vaxtda biz gündüzün də evini dikərik. Ömər balanın hesabında isə, dəyərli izləyicilər, 100 Azərbaycan manatı 1000 rus rublu var. Deməli, 1000 rublu Göyçaylı əmimiz göndərib, 100 manatı isə adını çəkilməsini istəməyən bir qardaşımız göndərirdi. Və inşallah, dəyərli izləyicilər, səbirli olun, yaxın günlərdə sizə bir sürpriz elan edəcəm Allahın köməkliyi ilə. Özünüzü də görüb şahid olacaqsınız. Hətta özünüz də çox sevinəcəksiniz bizim sizə elan etdiyimiz sürprizi. Sadəcə olaraq xahiş edirəm hər bir izləyicidən sürprizlə bağlı bizdən soruşmasın ki, sürpriz nədir? Çünki bunu ümumən elan edəcəyik hər bir izləyicimiz görüb şahid olacaqsınız. Dəyərli izləyicilər, belə getsə elektrikin enerjisi bəlkə də bərpa olmadı. Sizlər də yorulursunuz. Allah sizləri qorusun, Allah Azərbaycanımızı qorusun, Allah həmişə işığımızı yandırsın. Hər birinizdən xahiş edirəm, videolarımızı paylaşın, kanalımıza abunə olun. İnşallah sabah gözəl çəkilişlərim olacaq. Ümid edirəm ki, sabah 3 çəkiliş çəkərəm sizlər üçün. Allah Azərbaycanımızı qorusun inşallah.